BMW Fotos 3-cü seriyanın artıq 6-cı nəslidir. Onun istehsalı 2011-ci ildən 2019-cu ilə qədər davam etdi. 2015-ci ildə isə avtomobil restyling olundu. Eksteriyer və texniki isə yeniləndi. 6-cı nəsil 3-cü seriya sedan, liftback və universal ban növlərində istehsal olunub. Kupe və kabriolet isə 4-cü seriyaya keçib. Bu avtomobil premium segmentə aid olsa da ikinci əl bazarında münasib qiymətə satılır. Bəs görəsən F30-un dözümlülüyü nə yerdədir? BMW-nin sərfiyyatlı avtomobil olması haqqında deyilənlər bu maşına da aiddirmi? Bu suallar sizi də maraqlandırırsa doğru yerdəsiz. İndi hər şeyi öyrənəcəksiniz. BMW-nin ənənəvi dizaynı F30-da da uğurla əks olunub. Avtomobilin gövdəsində qəza keçirmədiyi müddətdə korroziyadan söhbət belə gedə bilməz. Lakin boya örtüyü çox da dayanıqlı deyil. İllərlə idarə olunan F30-larda rəngin qopması adi haldır. Ümumiyyətlə F30-da Sport Line, Luxury Line və Modern Line olmaqla 3 komplektasiya mövcuddur. İnteriyer əsl köhnə məktəb stilindədir. BMW-yə məxsus ergonomika, sürücüyə meyilli mərkəzi konsol, keyfiyyətli materiallar, oturacaqların ideal alçaqlığı və s. bu avtomobildə də mövcuddur. Salon 100 min km yürüşdən sonra belə öz şarmını itirmir. BMW F30-a həm benzin, həm də dizel mühərrikləri quraşdırılıb. İstehsalın başlanğıcından restylinga qədər quraşdırılan N seriyası mühərriklər 2015-ci ilin ortasında B seriyası ilə əvəz olundu. Ona görə də əvvəlcə restylinga qədər olan mühərriklərlə başlayaq. 2015-ci ilə qədər 320i və 328i modelləri N20-B20 motoru ilə istehsal olunub, hansı ki müvafiq olaraq 184 və 245 at gücü istehsal edir. Bu 4 silindirli turbo mühərrik düzgün qulluq olunduğu halda 250 min km hətta daha çox gedir. Yağ 10 min km-dən bir dəyişilir və ən pis halda 95 oktanlı benzindən istifadə etmək olar. 100-120 min km yürüşdə zəncir də yenisi ilə əvəz olunmalıdır. Təxminən bu ərəfədə Valvetronic, Vanos və yanacaq injektorlarını da dəyişmək lazım gələ bilər. N20 müasir standartlara görə dözümlü mühərrikdir. Bu agregat əsasən sportiv yürüşlərdən və chip tuningdən qorxur. Uzun müddət yük altında işləyəndə elektronika imtina edir. Bəzən mühərrikin əsməsi və dövrlərin oynaması kimi hallara da rast gəlmək olar. Lakin bunlar rahat həll olunur. 320i modifikasiyası 28-dən müxtəlif proqram təminatı, soyutma sistemi, əyləc sistemi və porşenlərlə fərqlənir. Yəni, mühərrikin gücünü artırmaq üçün 320-yə təkcə proqram təminatı yazdırmaq bəs etmir. Ən yaxşısı bir dəfəlik 328 modelini almaqdır. 2013-ə qədər bu mühərriklərin yağlama sistemində problemlər olub. Nəticədə bəzi maşınlarda 100 min km yürüşdə mühərrik ciddi təmir tələb edib. 2013-cü ildə isə bu problem aradan qaldırıldı. Restylinga qədər 320D modellərinin dizel mühərriki 2 litrli 184 at güclü N47D20-dir. Bu, N20-yə nisbətən daha dözümlü agregatdır. Yağ 10 min km-dən bir dəyişilir. Zəncir mühərrikin arxasında yerləşdiyi üçün onu dəyişməkdən ötürü sürətlər qutusunu maşından ayırmaq lazımdır. N47-də böyük yürüşlərdə giriş kollektoru yağ çöküntüsü ilə çirklənir və qapaqlar ilişir. Hətta bəzən bu qapaqlar qırılıb mühərrikə də düşə bilir. Yaxşısı mühərrikin qeyri-stabil işləməyini hiss edən kimi giriş kollektorunun vəziyyətini yoxladın. Əgər kokslaşıbsa yuduzdurun. N47-nin daha bir özəlliyi temperatura qarşı həssas olmasıdır. Mühərrik həddən artıq qızanda blokda silindirlərin arasında çat yaranır. Ümumilikdə bu turbodizel çox keyfiyyətli və dayanıqlı agregatdır. Nadir tapılan 306 at güclü 3 litrli N55 mühərriki də çox yaxşı variantdır. Yaxşı dinamika ilə yanaşı motor həm də dözümlüdür. Resursu 400 min km-dir. Restylingdən sonra, yəni 2015-ci ilin ortalarından etibarən, F30-lara yeni motorlar qoyuldu, hansı ki əvvəlkilərə nisbətən daha dözümlü alınıb. 320i və 330i modellərinə B48-B20 mühərriki quraşdırıldı. Bu, 2 litrli 184 və ya 252 at gücü istehsal edən turbo agregatdır. B48 dözümlüdür və həqiqətən də əsil Alman keyfiyyətini özündə əks etdirir. Yağ 8 min km-dən bir dəyişilir, 95 yaxud 98 oktanlı benzindən istifadə edilir. Restylingdən sonraki 320D modelindəki 2 litrli turbodizel isə B47D20-dir. Zəncir yenə də mühərrikin arxasında yerləşir. Bu mühərrikdə artıq kollektorun qapaqları ilə bağlı problem həll olundu. Lakin bu dəfə də EGR sistemi həssas alınıb. Belə ki, klapan ilişir və nəticədə mühərrik düzgün işləməməyə başlayır.
Əgər bu hal rəsmi zəmanət çərçivəsində baş versə, servis YGR modulunu pulsuz dəyişəcək. Digər hallarda isə sürücülər adətən YGR-i ümumiyyətlə ləğv edirlər. Ümumilikdə isə B47 də çox dözümlü və qənaətçil mühərrikdir. F30-un ən uğursuz motoru 1.6 litrli N13 mühərrikidir. Belə maşın tapsaz belə almayın. BMW F30 bazarda demək olar ki, mexaniki sürətlər qutusu ilə tapılmır. Əgər tapsanız belə, bu dözümlü qutudur. Avtomobilə quraşdırılmış avtomatik sürətlər qutusu isə ZF firmasının 8 pilləli aqregatlardır. Bu qutular da dözümlüdür. Pillələrin dəyişməsi çox tez və hamar baş verir. BMW transmissiya yağının dəyişməməli olduğunu desə də, ZF bunu hər 60 min kilometrdən bir etməyi tövsiyə edir. Düzgün qulluq olunduğu halda avtomatın ömrü 250 min kilometrdir. Lakin agresiv sürüşlər onun ömrünü xeyli azaldır. F30-un avtomatik sürətlər qutusunun vəziyyətini diaqnostika zamanı müəyyən etmək olur. Eyni zamanda test sürüşü sırasında da bu mümkündür. Qutu pillələri dəyişən zaman gecikmələr və ya sərt keçidlər varsa, yaxşısı belə variantdan imtina etməkdir. Çünki bu avtomatların təmiri baha başa gələcək. 3-cü seriya F30 həm arxa ötürücülü, həm də X-Drive adlı tam ötürücülü olur. Birinci variant daha etibarlıdır, çünki tam ötürücü sistemində bir neçə potensial problem var. Sistem əsasən arxa oxa fokuslandığı üçün burada ön kardan mövcuddur. Məhz elə bu hissə 3-cü seriyada davamsız alınıb. Belə ki, aktiv sürüşlərdə şlislər yeyilir. Kardandan əlavə paylayıcı qutu da problem yarada bilər. Bu hissədə yağ pompası yoxdur, yağ dişlilərin sayəsində ötürülür. Bu səbəbdən də aktiv sürüşdə yağ çatışmazlığı baş verir və paylayıcı zamanla yararsız vəziyyətə düşür. Belə halların baş verməməsi üçün isə avtomobili daha sakit idarə etmək və paylayıcının yağını 60 min kilometrdən bir dəyişmək lazımdır. Arxa reduktordan yağın axması halları da ötürücünün ciddi yükləndiyinin əlamətidir. Əsl BMW kimi F30 da yaxşı idarə olunmaya və yol tutuşuna sahibdir. Bununla yanaşı o həm də yumuşaq avtomobildir. Ön və arxa oxlarda askı sisteminin hissələri alüminiumdan hazırlanıb. Bundan əlavə sistemin ümumilikdə mürəkkəb olduğunu da nəzərə alsaq, təmir xərclərinin az olmayacağını təxmin etmək olar. Xoşbəxtlikdən askı sistemi dayanıqlıdır və uzun müddət baxım tələb etməyəcək. Bir sözlə belə çıxır ki, baxımlı F30 öz sahibini gözəl sürüş həzzi və dözümlüyü ilə sevindirəcək. Lakin avtoşdan aldığınız maşın sizdən davamlı restorasiya tələb edəcək. Unutmaq lazım deyil ki, BMW yalnız keyfiyyətli yağ, yanacaq və ehtiyat hissələri tələb edir. Bunların qiymətləri də heç də ucuz deyil. Ona görə də əgər BMW-yə vəsait ayıra bilməyəcəksinizsə, boş yerə emosiyalarınızın qurbanı olmayın. Belə dostlar, kanala abunə olmağı unutmayın. Sağ olun.